Hər bir insan avtomobil alarkən yəqin ki onun təmiri haqqında da əvvəlcədən düşünür və bu dəfə biz sizə BMW-nin təmiri necə keçir? Bax onu göstərəcək. İmprotex Motor şirkətinin texniki xidmət mərkəzi öz təchizat səviyyəsinə görə Respublika ərazisində fəaliyyət göstərən bütün rəsmi və qeyri-rəsmi dillerlərin distribütorların və idxalçıların servis mərkəzlərindən çox fərqlənir. Servis mərkəzinin ümumi sahəsi 1450 kvadratmetrdir ki, orada 22 ədəd stasionar qaldırıcı və 4 ədəd səyyar damkratla təchiz olunmuş mexaniki təmir işləri üçün istifadə edilir. Bütün qaldırıcılar BMW şirkəti tərəfindən məsləhət bilinib və beynəlxalq texniki təhlükəsizlik normalarına cavab verir. Bugün biz istənilən avtomobilin banının, həndəsə ölçməsi üçün kompüter stapeldə dəmirçi işləri, Almaniyadan gətirilən yüksək keyfiyyətli boyaq materiallarından istifadə etməklə, İtaliyada hazırlanan rənglənmə kameralarında rəngsaz işləri, injektorların ultrasəs təmizlənməsi İngiltərə aparatları ilə, kondisionerlərin yoxlanılması və doldurulması Almaniya istehsalı olan aparatlarla, əyləc və amortizatorların ön və arxa asmalarda aralanmaların yoxlanması, dağılmaların, təkərlərin düşməsini, balans vurulmasını, şina quraşdırılmasının, fənərlərin işıq bucaqlarının tənzimlənməsi, avtomobillərin yuyulması, kimyəvi təmizlənməsi, cilalanması və s. üzrə xidmətlər göstəririk. Universal avadanlığı olan servis mərkəzi bugün yalnız BMW avtomobillərin deyil, digər avtomobil istehsalçıların avtomobillərinin də təmirini və texniki xidmətini həyata keçirmək iqtidarındadır. İmprotex Motor şirkətinin servis mərkəzinin yüksək səviyyəli peşəkar mütəxəssisləri sizin BMW-nin hər zaman etibarlı və işlək vəziyyətdə olmağına şərait yaradacaqlar. Servis mərkəzi istehsalçıların tələblərinə cavab verən ən müasir avadanlıqla təchiz olunub. Maşın yuyulması üçün 3 post, kuzovun və mühərriyin elektrik avadanlıqlarının təmiri və diaqnostikasının üçün 3 post, arxa və ör asmaların həndəsi ölçməsini təmin edən 1 post, təmir və texniki xidmət göstərən 19 post, armatur işləri üçün nəzərdə tutulan 2 post, qəzadan sonra kuzovun təmiri və həndəsi ölçülməsi üçün 1 post, dəmirçi işləri üçün 1 post, lak və boya işləri üçün 2 post. Bütün ehtiyat hissələrinə və görülən işlərə 1 il zəmanət verilir. Elektron diaqnostika sistemi, avtomobillərin elektron nasazlıqlarını müəyyən edilməsi üçün xidmət mərkəzində istifadə olunan DIS, QT1, ISIS, kompüter diaqnostika avadanlığı bu il ərzində tamamilə yenilənib. Bu avadanlığın hesabına servis birbaşa BMW konsernin mərkəzinin kompüterinə internet vasitəsilə qoşulmaqla avtomobilin elektron bloklarının proqramlaşdırılmasına, onların göstəricilərinin ölçülməsinə və təmirinə imkanlar yaranmışdı. Texniki xidmət mərkəzinin daima artmasını nəzərə alaraq, 2003-cü ildə ümumi sahəsi 537 kvadratmetr, 2007-ci ildə sahəsi 245 kvadratmetr olan yeni servis sahələri tikilib istifadəyə verilib. Yeni sahə aqregat təmir yığma otağından, detalların mini rənglənmə kamerasından, avtomobilləri parıldatma sahəsindən ibarət olub. 12 ədəd qaldırıcı ilə təchiz olunub. Bunlardan əlavə olaraq, BMW tələblərinə uyğun olaraq, VIP kateqoriyalı müştərilər üçün 35 kvadratmetr sahəsi olan ayrıca VIP texniki xidmət sahəsi yaradıb. Eyni zamanda qeyd etmək lazımdır ki, İmprotex Motors günün tələblərini nəzərə alaraq, Rolls-Royce avtomobillərinin təmiri üçün 200 kvadratmetrli sahəsi olan yeni təmir sahəsini layihələşdirib, tikintisinə başlayıb. Həmin təmir sahəsində ən yeni və müasir avadanlıqların quraşdırılması, müştərilərin gözləmə otağı və s. sahələr nəzərdə tutulub. Təkərlərin tənzimlənməsi, bugün İmprotex Motors müəssisəsi avtomobilin çarxlarının bir-birindən aralanma və yaxınlaşma bucaqlarının razval-sxod, 3D elektron üsulu ilə tənzimlənməsi, avtomobilin hərəkət hissələrinin parametrlərin ölçülməsi və tənzimlənməsi işlərinin aparılması üçün müasir stendin alınması və quraşdırılmasını nəzərdə tutub. Unical Car Onliner avadanlığı avtomobilin banını yoxlayır, bütün nəzarət nöqtələrinin yerləşmə vəziyyətini 2 mm dəqiqlikdə bərpa edir. Car Onliner avadanlığı olmasa, dəmirçi işinin hətta ən müasir və peşəkar ustası belə öz işini lazımi dəqiqliyi ilə görə bilməz. Kartek elektron stendi avtomobilin tormoz sisteminin və amortizatorların vəziyyətini yoxlamağa və avtomobilin banında baş vermiş xətaları aşkar edib üzə çıxarmağa imkan verir.